Neçe yaşınız var sizin? 28. Neçe uşağınız var? 2 kız evladım. 2 kız evladınız. Ama kızları alıblar elinizden. Bəli, herkes. Yoldaşınız alıb. Bəli, ayrılmışıq 2 yıl bundan önce. Eyle ki zahmet olmasa ayaksızda kalmayın. Aha. Niye ayrıldınız ki? 2 yıl bundan önce ayrılmışıq. Xəyanətini tutdum. Hə, ayrıldım. Aha, bəli, siz bildiniz uşaqlar... ki başka bir kadınla münasibət var. Bəli, bəli. Hardan bir yox, bir neçə. Hardan bildiniz? Hə, bir neçə. Bəli. Hardan bildiniz? Telefonundan tutdum. Həmin qadının evinə də getdim. Vay vay vay. Telefon çıxardan. Bax bir məsələn bir qadının həyat yoldaşının telefonunu demirəm indi birdən belə pis başa düşər insanlar. Bir həyat yoldaşı niyə güvənməsin ki, həyat yoldaşı və onun telefonunu axtarsın ki? Şübhələnir. Adama deyə bilər nə axtarsan orada? Şübhələnir bilir. Yaxşı bir kişi qadına niyə aldatsın? Şübhələnir. Ailəsi. Şübhələnir. Onu saxlayır ki, yoldaşına göre hürmeti varsa Allah Teala açır da her herhalde bak bir kadının bir kişinin telefonunda baş sındırması götürüp bakma bu ne derece doğrudur? Necə yani bir yerde aile o derecede doğrudur Elgiz. En yüksekte 100% doğrudur ben deyirdim. Herhalde kişi xeylan telefonudur. Ola bilər mənim nəsə ola bilər. Nə ola bilər? Kişi xeylanın telefonu nə ola bilər? Nə ixtiyar var ki götürsün həyat yoldaşının telefonunu başlasın onu qurdalamağa. Siz narazı deyiləm. Xeyr. Valla, mənim nesil qayrıda gəlir. İşi o yeri saxlamalı deyil. Əgər işi varsa da onu heç olmasa pozsun. Bir dəfə olub da, mən bir dostum götürüb, görür ki, yazıb ki, şeydir, Azər yazıb ki, bəs süt yadından çıxdı, nə bilim, şey yadından çıxdı, belə şeylər. Bir gün yoldaşım sorur ki, ay valla, bu Azər kimdir ki, gəl səndən süt istəyir, gəl səndən nə bilim, mən nə istəyir, uşaq bez istəyir ondan sonra. Bu kimdir ki, belə, əks dostum, axırda nəsə. Açılır. Deməli kişi adı yazsan da fərq yoxdur. Açılan sir. Açılır, nə vaxtsa açılacaq. Açılır mesajlar hə. Düzgün deyil. Budur, o ailəyə hörmətsizlik. Əgər qadın bir şeydən şübhələndisə, onu 100% ki axtarıb araşdırıb tapacaq. Əgiz müəllim, saat 4-dən tez gəlmirdi evə. 3-4. 3-4. Oca mən bildim ki, burada nəysə var. Bunu bildim ki, burada nəysə var. Onu bilməməyə nə var ki? Onun ardında da ola bilər. Kişi 4-də də gələ bilər. 5-də də gələ bilər. Amma onun həyat yoldaşı bilməlidir ki, bu kişi hardadır. Bəli, bəli. Düzdür, bu həyat yoldaşı bilməli deyil ki, bu kişi hardadır. Neynir, o birisi oğlan kimi gecə gedib arpa buğda əkir. Arpa buğda əkir, yox. Bax, məsələn, həyat yoldaşı bilməlidir ki, ola bilər deyil ki, harcısa oturub, dostlarla oturub, çay içir. Həyat yoldaşı bilməlidir ki, bu hardadır və kimlərləndir. Kimləndir? Hardadır və kim? Necə? Ay qardaş, 4-də çay içəllər. Bəni için, siz 4-də çay içmişsiniz. 4-də evinə gəlməlidir. 7 il bu vəziyyətdə idi. 7 il 4-5, 3-4-5 arası gəlir evə. Yaxşı, gəlirdi sizə münasibəti necə olurdu? Pis. Pis oldu, agresiv idi. Uşaqlara baxmırdı, təmin eləmirdi heç bir şeyinə. Anam gir qazancı necə idi? İşləyib qazanan idi. Qazancı ancaq özünə. Biz ondan heç bir şey görməmişik. Bir dənə xeyir görməmişik.